Türkiye'nin TÜBİTAK uzay şirketi tarafından yaradılan ilk yerli müşahidə peki imeci bugün yerli vaxtla saat 10:47'de kosmosa gönderilib. Kaliforniyadaki Vandenberg Hərbi Hava Qüvvələri bazasından orbitə bırakılan Türkiye'nin ilk yerli ve yüksek dəqiqlik müşahidə peki imeci artık orbitə yerleşib. Türkiye'nin Sənaye ve Texnologiya Naziri Mustafa Varank imecinin orbitə yerleşmesinden sonra ilk signalın alındığını açıqlayıb, qeyd edək ki, imeci 5 illik missiyası müddətində hədəfin müəyyən edilməsi, aşkarlanması, təbii fəlakətlər, kənd təsərrüfatı kimi bir çox sahədə ölkəyə xidmət göstərəcək. Peyk dünyanın istənilən yerindən görüntülər əldə edə biləcək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan imecinin orbitə buraxılması mərasiminin iştirakçılarına video müraciət edərək bildirib ki, Türkiyə son 20 ildə geniş miqyaslı texnoloji təşəbbüslərin həyata keçirilməsinə yönələn dövlət siyasətinin bəhrəsini görür. Erdoğan Türkiyə istehsalı olan yeni Peykin xüsusi yüksək qiymətləndirərək qeyd edib ki, yüksək təsvir ayırd etmə qabiliyyəti, siqnal ötürmə sürəti və manevr qabiliyyəti imecini Türkiyənin ən müasir peykidir.